Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik və xəbərləri izləyərək fikirlərinizi rəy bölməsində qeyd edin. Son dəqiqə. Azərbaycanda yaşa görə pensiyalar artırılır. Daha ətraflı videoda mütləq izləyin. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlığ Komitəsinin bu günkü iclasında gələn ilin dövlət büdcəsi zərfinə daxil olan sənədlərin müzakirəsi keçirilir. Bizim Media xəbər verir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səhil Babayev növbəti i pensiyaların artırılacağını diqqətə çatdırır. Növbəti ildə yaşa görə əmək pensiyasının 358 manattan 375 manata çatmasını gözləyirik. Cari ilin sonunda isə biz orta pensiyanın məbləğini 331 manat qiymətləndiririk. Növbəti ildə isə bu məbləğin artaraq 345 manata çatmasına gözləyirik. Bu da birmənalı olaraq ölkədə həm minimal pensiyaların, həm də asəminatlı ailələrə sosial rifaqın dəstəklənməsi və orta pensiya məbləğinin artaraq əhalinin layiqli həyat səviyyəsinin təmin olunması üçün verilən növbəti səy tədvir olacaq deyər Nazir bildirib.